Salam bir daha, hörmətli müəllimlər. Bugün biz NATO ədədlərin yuvarlaşdırılması mövzusuna aid test tapşırıqlarının həllinə baxacağıq. İndi bir-bir suallarımızın həllinə baxaq. Birinci sualımız. Deyir ki, 728 ədədini onluqlara qədər yuvarlaşdırsaq neçə alınar? Yazaq ədədimizi 728. Bu ədədimizin onluqlar mərtəbəsindəki rəqəm 2-dir. Bundan sonra gələn 2 rəqəm 8 olduğu üçün İkinci qaydamıza görə yuvarlaşdıranda 2-nin üzərinə biz 1 gəlirik və növbəti rəqəm 0-dan əvəz olunur. Yəni 2 rəqəmindən sonra gələn 2 rəqəm demişdik ki, 0-dan 1, 2, 3, 4 bu rəqəmlər olsaydı 720 alınacaqdı. Amma 5, 6, 7, 8, 9 rəqəmlərindən biri gəlsəydi, rəqəm üzərinə 1 əlavə olunur, ona görə olunur 730. Düzgün cavabımız C variantı. Keçək İkinci sualımıza. 1396 ədədini onluqlara qədər yuvarlaşdırsaq neçə alınar? Yazaq ədədimizi 1396. Bu ədədimizin onluqlar mərtəbəsindəki rəqəm 9-dur. Bu 9-dan sonra gələn ilk rəqəm 6 olduğu üçün bu ədədimizi yuvarlaşdıranda alınacaq kim deyə neçə alınır? Bəli, 1400. Bəli, onluqlara qədər yuvarlaşdığında növbəti rəqəm 6 rəqəm olduğu üçün ikinci qaydamıza görə biz demişdik də 5, 6, 7, 8, 9 rəqəmlərindən biri gəlinirsə, həmin mərtəbə vahidinin üzərinə bir əlavə olunur. 139 idi, ona görə oldu 140, yəni 1400. Üçüncü sualımız. 5478 ədədini onluqlara qədər yuvarlaşdırsaq, alınan ədədin 2 misli neçə olar? 5478-i onluqlara qədər yuvarlaşdıraq. Onluqlar mərtəbəsindəki rəqəm bunun 7-dir. Yuvarlaşdıranda bunu 7-dən sonra gələn rəqəm 8 olduğu üçün bir vahid üzərinə əlavə eləməliyik. Olur 5480. Aha. İndi bunu da 2-yə vuranda 0, 6, 9, 10.000, 960. Hamı başa düşdü, lap yaxşı. Düzgün cavabımız A variantı. Keçək növbəti sualımıza, 5-ci sual. 7653 ədədini onluqlara qədər yuvarlaşdırsaq, alınan ədədin 2 misli neçə olar? Baxaq indi, həll eləyək, görək, həqiqətən belə alınır. 7653. Onluqlar mərtəbəsindəki rəqəm burada 5-dir. 5-dən sonra gələn 2 rəqəm, 3 rəqəm olduğu üçün, ona görə həmin mərtəbə vahidi olduğu kimi saxlanır. Yəni, 7650 olduğu kimi qalacaq. 7650-ni də vuranda 2-yə 0 15300. Bəli, 15300 alınır. Doğru cavabımız D variantı. Keçək növbəti sualımıza. 6-cı sual. Onluqlara qədər yuvarlaşdıranda 40 alınan ən böyük ədədin 2 mislini tapın. Onluqlara qədər yuvarlaşdıranda 40 alının ən böyük ədədimiz. Deməli, ədədimiz burada bizim yuvarlaşdırarkən ya 4 ola bilər, ya da 3 ola bilər. Ən böyük dediyi üçün ilə 4 götürürük. 4-dən sonra hansı ədəd gəlsə 4 özü qalar. Demişdik ki, biz 0, 1, 2, 3 və 4 rəqəmlərinə istənilən biri gələ bilər. Ona görə ən böyüyü olması üçün elə bu rəqəmlərdən, ehtimallardan ən böyüyünü götürürük. Yəni 4-ün özünü götürürük. Olur 44. Deməli, ən böyük ədədimiz ola bilərdi 44. Bunu da 2 mislini tapırıq. 4-ü vururuq 2-yə eləyir 88. Deməli, düzgün cavabımız A variantı. Yox, indi 5-ci indi baxacağım. 6-cı suala baxdıq biz. İndi 5-ci sualımıza baxaq. Yerin dəyişiyi oldu. 44 götürdük. 6-cı sualı idi. Mən həll edeyim. 5-ci suala indi baxırıq. Onluqlara qədər yuvarlaşdığında 50 alınan ən kiçik ədədin 5 mislini tapın. Deməli, ən kiçik deyilsə, 50-ni biz 5-i 4-dən əvəz edirik. Ən kiçik olması üçün. Və 4-dən sonra elə rəqəmlər biz yazmalıyıq ki, yuvarlaşdığında 5-ə çevirilsin. Hansı rəqəmlər ola bilər bunlar? 5, 6, 7, 8,
ve 9 rəqəmlərindən biri ola bilər. İndi ən kiçiyi olması üçün bu rəqəmlərdən ən kiçiyini götürürük 5-i. Deməli olmalıdır bu ədədimiz 45. İndi 45-in də 2 mislini deyir bizə. Bəli, 45-i də vururuq 2-yə. Eləyir 90. Düzgün cavabımız 5-ci sualda D variantı idi. 90. 7-ci sualımıza baxaq. Deməli 68400 ədəd alınır. 100-lə qədər yuvarlaşdırsaq. Ən böyük ədədi soruşur ki, neçə alınır? Yazaq ədədimizi. 68400. 102-lər mərtəbəsi deyil, 102 mərtəbəsi 4-dür. Burada deməli 2 nə ehtimal ola bilər. Ya 4 rəqəmin özü qala bilər, ya da 3 rəqəm ola bilər. İndi ən böyük dediyi üçün ona görə 3 rəqəmi ilə bizim işimiz yoxdur, 4. 4 olsa 68400. 4-dən sonra gələn 2 rəqəmin əvəzinə yaza bilərik ya 0, ya 1, ya 2, ya 3, ya da 4. Bu rəqəmlərdən ən böyüyünü yazmalıyıq, çünki ən böyük ədəddir, ona görə ən böyüyünü yazırıq. Ən böyük də ki, bunlardan 4-dür. 4-ü seçirik. Deməli, olacaq onda 68440 və sonuncu ədədimizdə maksimum böyük ədəd götürməliyik. Sonuncu ədədimizin heç bir fərqi yoxdur. İstədiyimiz ədədi götürə bilərik, ən böyük ədədimiz də oldu 9. Deməli, 68449-u biz yuvarlaşdıranda 102-lə qədər. Cavabımız alındı 68449. Bunu 102-lə qədər yuvarlaşdırsaq 68400 alınır. Keçək növbəti sualımıza. 8-ci sual. 324567 ədədini 1000-lə qədər yuvarlaşdırın. Yazaq. 324567. Bunun 1000-lə mərtəbəsindəki rəqəm 4-dür. Millilər mərtəbəsindəki rəqəm 4-dən sonra gələn 2 rəqəm 5 olduğu üçün ona görə 324-ün üzərinə 1 əlavə edirik. Yəni 4-ün üzərinə 1 əlavə edir, olur 5. Və yerdə qalan 4-dən sonra gələn 3 dənə rəqəmin əvəzinə 0 yazırıq. Deməli olur 325.000. Düzgün cavabımız baxın C variantı. Növbəti sualımız, deməli 934167 ədədini deyir ki, minliklərə qədər yuvarlaşdırın. Yazaq. 934167. Minliklərə qədər yuvarlaşdırın. Bunun minliklər mərtəbəsindəki rəqəm 4-dür. 4-dən sonra gələn 2 rəqəm 1 olduğu üçün, bəli, olacaq 934000 özü. Çünki qaydamıza görə demişdik ki, mərtəbə vahidindən sonra gələn 2 rəqəm 0-dan 4-ə kimi olsa, onda biz həmin mərtəbə rəqəmini olduğu kimi saxlayırıq. Və özündən sonra gələn bütün rəqəmlərin əvəzindən 0-lar yazılır. Deməli, oldu 934000. İndi keçək növbəti suallarımıza. Ekrana gətirin mən növbəti suallarımıza. Baxaq. Görə bilirsiniz ekranda. 10-cu sualımıza baxaq. 874167 ədədini 1000-liklərə qədər yuvarlaşdırın. Yazaq. 874167. 1000-liklərə qədər yuvarlaşdırın. Bunun 1000-liklər mərtəbəsindəki rəqəm 4-dür. 4-dən sonra gələn 2 rəqəm 1 olduğu üçün 1000-liklərə qədər yuvarlaşdırında olacaq 874000. Düzgün cavabımız D variantı. 11-ci sual. 100-liklərə qədər yuvarlaşdırdıqda 6700 alınan ən böyük cüt ədədi tapın. Aha. Bu biraz 6700. Ən böyük ədəd deyirsə bunun 102 mərtəbəsində çıxıram 7-dir. Bu 7 ya 7 ola bilər ya da 6 ola bilər. Ən böyük dediyi üçün 6 ilə bizim işimiz yoxdur. Deməli, 6700 neçəsə ola bilər. İndi bu 7-nin yuvarlaşdığında 7 kimi qalması üçün 7-dən sonra gələn rəqəmlər hansı rəqəmlər ola bilər? 0, 1, 2, 3 və 4 rəqəmlərindən 1 ola bilər. Ən böyük dediyi üçün biz 4-ü götürürük. Yazırıq 4 və sonuncu ədədimizdə ən böyük dediyi üçün və cüt rəqəm dediyi üçün. Ona görə 8 rəqəmi götürürük. Ən böyük cüt ədədimiz, cüt rəqəmimiz 8-dir. Deməli, ona görə 6700 alınması üçün ən böyük cüt ədədimiz 6748-dir ki, bunun 100-liklərə qədər yuvarlaşdığında 6700 alınır. Cavabımız elə də 6748 A variantı. B
Başa düştünüz. Onkinci sual. 102'lere kadar yuvarlaştığında 8900 alınan en büyük tekelerimizi tapın. 8900. En büyük dediği için 102 mertebesindeki rakama bakırıq. 9'dur. Bundan sonra gelen 2 rəqəm mütləq şekilde elə bir ədəddir olmalıdır ki, 9 rəqəmin özü qalsın. Burada da hansı rəqəmlər ola bilər? Ehtimallar. Dedik ki, 0, 1, 2, 3 ve 4 rəqəmlərindən biri. En büyük dediği için en büyük rəqəm götürürük bu ədədlerden. 4, yazıq 4. Ve sonuncu ədədimiz de tək ədəddir. Ve en büyük olması için en büyük tək ədədimiz hansıdır? 9. Deməli, 8949. Düzgün cevabımız A variantı. Geçen növbəti sualımıza. Yüzlüklere kadar yuvarlaşılan 7800 alının en büyük ədədimiz hansıdır? Bəli. 13. sual. 7800 alınan en büyük yüzdeklere göre yuvarlaşan adet hansıdır? 7800 ya da. Bunu yüzdeklere kadar yuvarlaşan yüzdik mertebesine bakırıq. Bu yüzdik mertebesindeki rəqəm 8'dir. En büyük olması için elə 8 rəqəm özü kalmalıdır. Ve ondan sonra gelen 2 rəqəmde demiştik ki biz kaydamıza göre 0, 1, 2, 3 ve 4 rəqəmlərindən biri olmalıdır. Ki 8 rəqəmi yuvarlaşdığında 8 kimi qalsın. Bu ədəd ən böyük neçə ola bilər? 4. Deməli 7840 və sonuncu rəqəmimizin də ən böyük olmasını deyirsə 9 olmalıdır. On dördüncü sual. Deməli 102-lərə qədər yuvarlaşdırıldıqda 6300 alınan ən kiçik ədədimizin 2 mislini tapın. Deməli yazaq ədədimizi. Ən kiçik ədəd deyilsə, burada 3 rəqəmi 102 mərtəbəsində rəqəm 3-dür. Bu ya 2 ola bilər ya 3. Ən kiçik deyilsə 3 ilə işimiz yoxdur. Deməli olmalıdır 6200 neçəsə. Bu ədədlərdə birinci rəqəm 2-dən sonra gələn 2 rəqəm 5, 6, 7, 8 və 9 rəqəmlərindən istənilən biri ola bilər ki, bizim bu ədədimiz yuvarlaşdığında həmin mərtəbənin üzərinə bir əlavə eləyə bilək. Bu ədədimiz də hansı ola bilər? Ən kiçiyi 5-dir. 200 və ədədimizin maksimum kiçik olması üçün növbəti rəqəmdə ən kiçik rəqəm, yəni 0 götürürük. Olur 6250. Bu 6250-nin də 2 mislini tapırıq. Eləyir 12500. Düzgün cavabımız 12500. A variantı 14-cü sualımız. 15-ci sualımıza baxaq. Rəqəmlərin müxtəlif olan və rəqəmləri cəmi 20-yə bərabər olan ən böyük 5 rəqəmli ədədi minliklərə qədər yuvarlaqlaşdırsaq neçə alınır? Bu biraz çətin sualdır. Baxaq. 5 rəqəmli ədəddən söhbət gedir. Bax 5 dənə belə bir rəqəmi. Bir dənə qulaq asın. Deməli, bir dənə üzr istəyirəm. Ən böyük 5 rəqəmli ədəd olsun və rəqəmləri cəmi 20 olsun. Ən böyük 5 rəqəmli ədəd deyilsə bunun birinci rəqəmi mütləq 9 olmalıdır. Və sonuncu rəqəmləri ən kiçik ədədlər olmalıdır. Sonuncu rəqəmləri ən kiçik olan ədəddə 0 və 1. Bunları yazdıq. İndi qaldı yerdə 9, 1, 0. Üçünün bir yerdə cəm elədi 10. Rəqəmlər cəmi də 20-yə bərabər olmalıdır. Rəqəmlər cəmi 20-yə bərabər olubsa, bunların hamısının bir yerdə cəmi 20 olmalıdır. Yerdə 10 qalır. Onu da biz hansı 2 dənə ən böyük ədədin cəmi şəklində göstərə bilərik. Deməli, bura 8 olmalıdır, burada 2 olmalıdır. Deməli, 98210 ədədi. Bu ədədin rəqəmləri cəmi 20-yə bərabərdir, həm də ən böyük rəqəmlərin müxtəlif ədədimizdir. Bunu indi biz yuvarlaqlaşdırsaq minliklərə qədər. Minlik mərtəbəsindəki rəqəm bunun 8-dir. 8-dən sonra 3 dənə rəqəm gəlir və ilk rəqəm də 2-dir. Ona görə dəyişməyəcək, olacaq 98000. Başa düşdünüz? Düzgün cavabımız C variantı.
Keçə növbət sualımıza 16-cı sual. Yüzlüklüyə qədər yuvarlaşdığında 3400 alınan ən böyük ədədin rəqəmləri cəmini tapın. 3400-ü, onun yüzlüklüyə qədər mərtəbəsini, yüzlük mərtəbəsini rəqəm 4-dür. Bu 4-dən sonra gələn 2 rəqəm elə bir ədəd olmalıdır ki, bunun yuvarlaşdığında yenə 4 alınsın. Deməli, ən kiçik burada ola bilərdi 0, 1, 2, 3 və 4 rəqəmlərindən biri. Ən böyük dediyi üçün biz 4-ü götürürük və sonuncu rəqəmimizin ən böyük olması üçün 9 götürdük. Elədi 3449. Bunun da rəqəmləri cəmi 3, 4, 4, 9. Hamısını bir yerdə toplasaq, bərabər eləyəcək 20-yə. Düzgün cavabımız 20. D variantı. Başa düşürüz bunlarınızda han. Çətin bir şey yoxdur ki. Lap yaxşı. 17-ci sual. Bu biraz çətin sualdır. 784 AB. Belə bir ədəd verib. Bu ədədi yüzlüklərə qədər yuvarlaşdırsaq 78500 alınar. AB ədədinin ən böyük və ən kiçik qiymətlərinin cəmini tap. 78 4 AB. Burada 4-dən sonra biz elə ədəd yazmalıyıq ki, elə kiçik ədəd. Bu ədəd yuvarlaşdığında 78500 alınsın. Və ən böyük neçə yazmalıyıq? Deməli, 4-dən sonra gələn rəqəmlər, burada hansı rəqəmlər ola bilər? 5, 6, 7, 8 və 9 rəqəmlərindən biri olmalıdır ki, bu 4-ü yuvarlaşdığında 5-ə çevrilsin. Ona görə ən kiçik dediyi üçün, AB ədədinin ən kiçik qiyməti olacaq 5 və 5-dən sonraki növbəti rəqəmdə 0. 50. AB-nin də ən böyük qiyməti isə ən böyük rəqəm 99. İndi AB ədədinin ən böyük və ən kiçik qiymətlərinin içində 50 və 99. Bunların cəmləsək 149-a. Düzgün cavabımız 149 C variantı. Keçək indi digər suallarımızın izahına. Çünki AB ədədi deyildi. Yox, biz AB ədədinin ən böyük qiymətini qeyirdik. Bütün ədədi nəzərə almırıq. AB hissəsini. Bəli, bəli. Ən böyük 99-dur, ən kiçiyi 50-dir. Bir də təkrar baxın özünüzdə. Baxın, bayaqki sualı bir də yazıram. 78-784 AB idi. Bunu yuvarlaşdırmışıq. Biz 78500 alınıb. Burada 4-dən sonra gələn 4-5-ə çevrilib. Deməli, 4-dən sonra gələn rəqəmlər olmalıymış burada. 5, 6, 7, 8 və 9 rəqəmlərindən biri. Deməli, bax, bu AB hissəsi. AB hissəsi ən kiçiyi 50 ola bilər, ən böyüyü isə 99 ola bilər. Bu qiymətlərində cəmi eləyir 149. Başa düşdünüz? Başa düşdünüz müəllimə? Xeyr, müəllimə. AB ədədinin deyirdi ən kiçiyi də. Yəni AB. Aha. 18-ci sualımız 627-742 ədədini millikləyə qədər yuvarlaşdırın. Millik mərtəbəsindəki rəqəm 7-dir. 7-dən sonra gələn 2 rəqəm də 7-dir. Ona görə bir vahid üzərinə gəlirik. Olur 628.000. Düzgün cavabımız D variantı. 19-cu sual.
793-829 ədədini milli şirə qədər yuvarlaşdırın, yuvarlaşdıraq. Bunun milli şirə mərtəbəsində 2 rəqəm 3-dür, 3-dən sonra gələn 2 rəqəm 8-dir. Ona görə bir vahid üzərinə əlavə eləməliyik və sıfırların əvəz olunmalıdır. 794.000 eləyir. Düzgün cavabımız C variantı. 20-ci sual. Bu biraz çətin sualdır. 3 rəqəmli ədədin sağına 7 rəqəmin yazdılar. Alınan ədədlə əvvəlki ədədin cəmi 4341 oldu. Əvvəlki ədədi onluqlara qədər yuvarlaşdırsaq neçə alınır? 3 rəqəmli ədədimiz olsun. A, B, C. Bir dənə qulaqsa xahiş edirəm. A, B, C. Bunun yanında bir dənə 7 rəqəmini yazaq. Və həmin ədədin özündən toplayaq. Yəni A, B, C-nin özündən toplayaq. Və alınır 4341. İndi burada 7-nin üstünə S gəlib alınıb 1. Yəni bu 11 deməkmiş. S burdan alınır 4. 7-nin üstünə 4 gəlib 11 alınıb. 1 yadda. Sonra S-nin üzərinə B gəlib 4 yox 3 alınıb. 1 yaddaydı da burada B 3-dür. S-nin üzərinə B gəlib 3 alınıb. S 4-dür. 4-ün üstünə neçə gələndə 3 alınır? Yəni bu 3 deyil, bu da 13-dür. Deməli B 9 imiş. B 9-sa 9-un üzərinə A-nı gəlib bu da 2 imiş. Çünki bir yadda var idi axı. Bu da 2 eləyir. 9-un üstünə A gəlib 2 alınıb. Deməli 12 imiş. Bu 2 yazılıb bir yadda. Onda A da olacaq 3. Deməli bizim bu ədədimiz 394 imiş. Yanına bir dənə 7 yazılıb və əvvəlki 394-dən toplanıb. Baxın, 11, 13 idi, bir yadda 14, 9, 3, 12, bir yadda 13, 4, 3, bir yadda da 4. Gördünüz, deməli bizim bu ədədimiz 3947 ədədiymiş. 394 ədədiymiş, üzr istəyirəm. Sağına bir dənə 7 yazdıq, oldu 3947 və 394-ün özündən topladıq. Alındı 4341. İndi bizə deyirdi ki, əvvəlki ədədi, deməli, əvvəlki ədədi yuvarlaşdırsaq onluqlara qədər 394-ü. Alınacaq neçə? 400. Bu biraz ola bilər, çətin görünə bilər. Buyurun. Başa düşə bildi. Hörmətli müəllimə, başa düşə biliriz bu sualınızda. Xeyr. Xeyr. 3 rəqəmli ədəddən söhbət gedir burada. 3 rəqəmli ədədimiz idi. Onun yanına 7 yazmışıq olub 3947. 394 ədədidir. Bəli, bəli. Üzr istəyirəm, yox, yox, 394 yuvalaşdı, 390 alınır, mən səhv elədim. Bəli, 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 mexanik çatışır. Bəli, bəli, 390 edir. Keçək indi, bəli, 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 390, mexanik çatışır. Aha, bəli, orada səhv, bəli, ona görə. İndi 21-ci sualımıza baxaq. 3 rəqəmli ədədimizin sağına 9 yazdılar. Və özündən topladılar. Alındı, mikrofonu bağlayın, zəhmət olmasın. Alındı 5850. Burada qoysa 9-un səsiyə gəlib 0 alınıb. Yəni bu 10 imiş. S bərabər olub 1-ə. S 1-dir. S 1-dirsə 1-in üzərinə B gəlib 4 alınıb. Çünki bir yadda var deyim 5 yox 4-dür bu. B olacaq neçə? 4. 3. Bəli. B 3. B 3 idi. B-in üstünə A gəlib 8 alınıb. Deməli A-da 5 imiş.
Deməli bu ədədimiz 531 imiş. Bunu indi deyir ki, onluqlar qədər yuvarlaşdıran. Onluqlar qədər yuvarlaşdıranda alınır 530. Yox, 390. 390'dır, 390'dır. Yüzlüğe kadar yuvarlaştırsaydı, bəli, 400 edəcəkdi. Cavabı dedi 530. Başa düşdünüz bu sualımızı? Üzülürüm, hansı müəllim idi siz? Səslərini tanıya bilmirəm bəzən. Məlumə, siz kim idiniz? Sual veririz indi. Yəqin eşitmədi məlumə məni. Keçək növbəti sualımıza. 23. 22-ci sual. 22-ci sual da bunun kimi deyil. Onu yazmıram, vaxtınız yetməsin. 23-cü sualımıza baxaq. A-B ədədini 102-lə qədər yuvarlaşdıq. Bu ədədlə toplasaq, deməli, 12.973 alınar. A plus B cəmi neçə olunar? Deməli, bunu 102-lə qədər yuvarlaşdırsaq, burada iki ehtimal var. 102 mərtəbəsində rəqəm 4-dür. Ya bu ədədimiz 6.400 ola bilər. Bunları bir yerdə toplasaq, indi görək nə alınacaq. Deyək ki, yekunda cavab 12.973 alınır. Gəlin görək. Xeyr. Görürsünüz, bax burada AB-nin üstündən 0-0 gəlib 73. Deyək ki, bu düzdür. 4-dürsə 4 gələn 9 alına bilərmi? Xeyr. Deməli, onda belə çıxır ki, bu ədədimizi biz yuvarlaşdıranda 64 AB-ni bu 6500 alınan bir ədədə çevrilib. İndi bunu toplasaq, həqiqətən, baxın, 12.973 alına bilər. Deməli, buradan belə çıxır ki, bizim bu ədədimiz AB 73 imiş. Yəni, 6.473-ü biz 102-də qədər yuvarlaşdırmışıq və yuvarlaşdan neçə alınır? 6.500, görürsünüz. Və bunların ikisini bir yerdə toplayanda alınır 12.973. Yəni, burada iki ehtimalımız ola bilərdi. Ya 6.400 alına bilərdi, ya da 6.500. 6.400 ola bilməzdi. Gördünüz, hesabladıq, alınmadı. Amma 6.500 imiş bu. Çünki 6.500-lə bu ədədimizin əvvəlki ədədə toplayanda alındı 12.973. Deməli, bizim bu ədədimiz 6.500 imiş. Onda A plus B cəmi neçə olar? 73 idi də bu. 7-dən 3. Toplayırıq bunları, eləyir 10. Cəmi eləyir 10-a. Biraz çatın sual oldu, amma məncə başa düşdü hamı. Sual var, hörmətli müəllimlər? Yox, bu lap yaxşı. Son iki sualımız qalıb. Həmin suallara da baxaq. 24-cü sual. 102-də qədər yuvarlaşdırsaq, 83.600 alınan ən böyük ədədimiz hansı olar? 83.649. Bəli. Və sonuncu sualımız, 25-ci sual. 102-də qədər yuvarlaşdırsaq, 38.200 alınan ən böyük ədədimiz 38 AB olarsa, A plus B cəmi neçə olar? Bəli. 38 ABC-di. Bu 38.200 ədədiymiş. 38.200-i yuvarlaşdıranda 38 ABC alınırsa, deməli bu ədədimiz ən böyük dediyi üçün 249 olar. 38.249. Bu ədədimiz yuvarlaşdırılıb, onda burada ABC-nin əvəzində nə olur? 249-da, yəni bu hissə ABC deməkdir bizdə. 2, 4,
9. Beraberdi 15. Aydın oldu mu etti müəllimlər? Cavab edir 15. Bugünkü dərsimiz bu qədər, hörmətli müəllimlər.